Bugün Azərbaycanda bələdiyyə seçkiləri baş tutdu. Əməkdaşlarımız səhər saatlarından etibarən seçki prosesini izləyiblər, elə indi də seçki qərargahındadırlar. Hazırda ətraflı məlumat almaq üçün Mərkəz Seçki Komissiyasında olan əməkdaşımız Elmar Həbibliyə bağlanırıq. Hər vaxtın xeyir Elmar. Ən son məlumatları səndən alaq. Salam xanım. Salam xanım, səni və bütün izləyicilərimizi bir daha salamlayıram və vurğulayıram ki, biz hal-hazırda Mərkəzi Seçki Komissiyasındayıq. Bildiyiniz kimi, ölkəmizdə keçirilən bələdiyyə seçkiləri təxminən 4 saat bundan əvvəl yekunlaşdı və hal-hazırda Mərkəzi Seçki Komissiyasında məntəqə seçki komissiyalarından Mərkəzi Seçki Komissiyasına daxil olan səsvermənin nəticələri hesablanır və bizə verilən məlumata görə bu hesablanma bitdikdən sonra seçkilərlə bağlı ilkin nəticələr açıqlanacaq. Amma bununla yekunlaşmayaq xanım, əgər sənin də hər hansı sualların varsa, onları da cavablandırmağa hazırıq. Artıq bir neçə saatdır oradasınız, seçkiləri müşahidə etmisiniz, proses ilə bağlı bir neçə sualım olacaq. Bələdiyyə seçkilərinin statistik göstəriciləri ilə davam edək, bu haqda nə kimi məlumatınız var? Bəli xanım, seçki bitdikdən bir saat sonra təxminən 20:00 radələrində, 00:00 radələrində Mərkəzi Seçki Komissiyasında Seçki İnformasiya Mərkəzinin rəhbəri Fərid Orucov ən son seçici aktivliyi ilə bağlı ən son hesabatı açıqladı. Həmin hesabata əsasən bu bələdiyyə seçkilərində seçici aktivliyi 32,72% təşkil edib ki, bu da səsvermə hüququ olan vətəndaşların 1.627.064 nəfərinin məhz bu seçkilərdə iştirak etməsinin göstəricisidir. Onu da vurğulayım ki, bu seçkilərdə səsvermə hüququ olan Azərbaycan vətəndaşlarının sayı 4.972.356 nəfər idi. Elmar, ikinci sualım seçici aktivliyi ilə bağlıdır. Ən aktiv və ən pasiv dairələr bəllidirmi? Bəli xanım, bu cəmiyyətimizi ən maraqlandıran suallardan biridir. Bəli, artıq bu da bəllidir. Belə ki, son hesabatda bizə təqdim edilən rəqəmlərə əsasən onu deyə bilərik ki, ölkəmizdə ən aktiv seçki dairəsi bir saylı Şərur Sədərək seçki dairəsidir ki, burada seçicilərin 43,50%-i, yəni 16.800 seçici öz hüququndan istifadə edib səsvermədə iştirak ediblər, namizədlərini seçiblər. Ən aşağı göstəricilərə malik seçki dairəsi isə 40 saylı Kəpəz Gəncə seçki dairəsidir ki, burada seçicilərin cəmi 24,13% səsvermədə iştirak edib, yəni 10.156 seçici öz hüququndan istifadə edib seçdikləri namizədə səs veriblər. Elmar, bir sualım da olacaq. Bələdiyyə seçkilərlə bağlı, sosial şəbəkələrdə yayılan görüntülərlə bağlı hər hansı müzakirə olunubmu? Bu haqda nə deyə bilərsiniz? Bəli xanım, seçki bitdikdən dərhal sonra, yəni 19:00-da Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahovun sədirliyi ilə bir iclas təşkil edildi. Eyni zamanda MSK-nın üzvləri də orada iştirak edirdi, sədrin müavini də orada iştirak edirdi. Orada həm qaynar xəttə daxil olan rəsmi şikayətlər müzakirə edildi, onlarla bağlı ilkin qərarlar verildi. Həm də Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov sənin vurğuladığın məsələ ilə bağlı, yəni sosial şəbəkələrdə yayılan məlumatlarla bağlı öz fikrini bildirdi. Onun fikrindən belə aydın oldu ki, nəinki qaynar xəttdə rəsmi formada edilən müraciətlərə, eyni zamanda dairə seçki komissiyalarına rəsmi formada edilən müraciətlərə baxılacaq, həm də sosial şəbəkələrdə seçki ilə bağlı edilən bütün paylaşımlar nəzərdən keçiriləcək və onlarla bağlı da hər hansı qanuna zidd əməl varsa, yəni belə bir faktlar varsa, onlar da araşdırılacaq, onlara hüquqi qiymət veriləcək. Hətta Mərkəzi Seçki Komissiyasının sədri Məzahir Pənahov belə bir xəbərdarlıq da etdi ki, əgər hər hansı bir fakt təsdiqini taparsa və seçkinin nəticələrinin qəbul etməməyə görə hər hansı bir fakt təsdiqini taparsa, aşağı seçki dairələrində seçkinin nəticələri ləğv edilə bilər və seçki yenidən təşkil edilə bilər. Elmar, təşəkkür edirik sənə. Dəyərli tamaşaçılar, bu Mərkəz Seçki Komissiyasında olan əməkdaşımız Elmar Həbibli idi. Son məlumatları o bizim nəzərimizə çatdırırdı.